Baş verin hadisəni ona danışdım. O hesablaşib bir yumruğunu güyləyib o biri ovcunun içinə vurdu. Bu halda mən özümdən bu sualı edirəm. O nə üçün özünə bu qırbök problem çıxarda? O bilir ki bu yolun axırı hər də qurtarır. Qınayıcı tərstdə deyirəm. Bir rahat, yaşayış, bir rahat yaşayışın nə eyi var ki, özün özünü bəlayə saldın? gördüm ki mübahisə etməyə həvəsləci yoxdur ona görə də çox etimadlı capa verir. Olarmı? Mənə rahat yaşayışı başa salasan rahat yaşayır. Yəni elə, elə mənim bu yaşayışım. Qalın dalın divara dayayıb başını yuxarı tutur. Özü öz, özü ilə danışırmış kimi yavaş səslə deyir. Və sənin nəzərincə rahat yaşayış odur ki adamın bir evi, bir maşını, bir garajı ola. Biraz durub sonra acı təbəssümlə davam edir. Əlbəttə, əgər bunları da borcla alsa, bu mühüm deyil. Mənim problemim budur ki, bu cür şeylərə ürəyim xoş olmur. Mənim fikircə bu cür şeylər insana həqiqəti ola bilməz və insanın yaşayışına məna verə bilməz. Mənim göstədiyimin əksinə olaraq o peşmançılıq yerinə sözləri bir-birinin dalıyca düzür ki, yəni nə deyirsən deyə bütün bunların mənim üçün mənası yoxdur. Elə bu səbəbə görə də etiraz edib ona deyirəm. Əgər mümkünsə, digərün yaşayışa nələr hədəf ola bilər? Yaşayışa mənə verən şeylər, yaşayışa məna verən şeylər bazarda satılan şeylər deyil ki, adam üstünə qiymət qoya, müshall üçün azadlıq Türk dili, Türk mədəniyyəti nətəndir bilmirəm, onun bu sözləri məni ürəyimə oturur. Elə bil gerçəkdən deyir ki, illərdir mənim zehnimə çölgə salıb, amma məndə bu cəsarət olmayıb onların barəsində aydıncasına fikirləşəm və dilə gətirəm. Birdən-birə o təhlükəçi rızanı gözləyir, yatma düşür. Əlbəttə bu təhlükə ancaq onu yox, məni də hədələyir. Necə yarancılıqla soruşuram. Bilirsən, əgər səni tutsalar başına nə bəla gətirəcəklər? Başını döndərib mənə baxır. Rəngi qızarıb çox dətəyyətlə deyir. Əm psalda məni öldürəcəklər. Əgər nəcə sən görmürsən, rejimin gizli həbsxananalarında gəncləri işkəncə altında öldürürlər. Fikirlədirsən, onların qanının rəngi qırmızı deyil. Bu cümlələr mənə təkan verir, soyuq tər alnamaq durur, amma o bir balaca durub sözünə davam edir. Mən istəmirəm sənə problem çıxardam. Sənin rahat həyatını pozmağı özümə bağışlamıram. Tutduğum yolda özümdən başqa heç kəsi qurban vermək istəmirəm. İndicə çıxıb gedəcəyəm. Bu yerdə üstünə silah çəkən kişinin qiyafəsi nəzərimdə canlanır. Həmçinin o kişinin qiyafəsi ki, silahı iki qıçının arasına qoymuşdu, bu yadıma düşür. Bir zanın getməsinə necə razı ola bilərdim? Çünki bilirəm, evdən çıxmaq ilə imkanı var həbs edilər. Fərz edək ki, tutmasalarda bu yağışlı havada hara gedəcək? Öz evi nəzarət altında. İnsaf hökm edir ki, sabah Şübhəyə qədər ona pənah verəm. Elə buna görə də deyirəm, mümkün deyil qoyam gedəsəm. Mənim burada olmağım sənin üçün təhlükəli olar, gərək gedim. İstəyəndən sübut edin ki, mənim üstümdə hesab edə bilər. Mənim sözlərim boş söz deyil. Yəni onun üçün də yavaş amma qətiyyətli tərzdə deyirəm. Sənin yaşadığın ev bu yaxınlarda və həm də sən mənim bacı oğlumsan, mümkündür gecənin yarısı burada baş çəkib. Cəni penah verdiyim üçün mən də həbs edələr. Görürsən ki, hər şeyin fikrini itmişəm. O cavab qəvəsinə ancaq bir təbəssüm vurur. Bir müddət keçəndən sonra yorğunluq əsəri ananın simasında görünür. Yatmağa dey ilə otağına gedir və pildən ayrılır. Amma nədənsə arvadım arvadımdan niqarançılıq el çəkməyi İciter Əmruzanın qəflətən bura gəlməyi ilə bizə baş verən hadisənin arasında əlaqə olduğunu duyub, elə bu səbəbə görə də otaqdan çıxıb məni səsləyir. Ona yaxınlaşanda məndən soruşur. "Rizanın bizlə nə işi var?" Çalışıram onun bizə gəlməyini adi və əhəmiyyətsiz nişan verəm. Elə ona görə də zarafatla deyirəm. "Nə iş mühümdür bizi görməkdən?" Ağzın açır, bir söz deyə, amma söz ağzında donur. Özünə qəri qəribə bir halət verir. Açıq hiss olunur ki, Rızanın bizə vaxtsız vədəsiz gəlməsini özü üçün aydınlaşdıra bilmir. Nəhayət ki, anam olan otağa gedib yatır. Mən və Riza bir otaqda yenə tək qalırıq. O dayanmadan danışır. Mən samaraqla sözlərinə qulaq asıram. O çox tünd tərzdə İran hökumətini tənqid edir bu hökumət çalışır hər gün bizim insanlığımızdan nə isə bir şey alıb aparar, aradan çıxar da bir uqalıq ki, ürəyimizə də sahib çıxsın, bir-birimizi sevə bilməyək. Bu gün zehnimizi çaşdırır, düz fikri də bilməyək. Nihayət ki, atomuz dirilsə də əməldə cəsədlərə çevrilək və öz insan haqqımızı qoruyub saxlamağa etiraz qabiliyyətimiz olmayaq gərək ki ürəyimiz eyni cür döyünə və onların diktə etdiyi ritimlə bura. Sən hiç bilirsən, nə danışırsan, bilirsən kimlərlə üz-üzəsə bilirəm. Bilirsən ki bunun axırı nədir? Bunun sonundan qorxu yoxdur? Yox, qətiyən. Liza bu sözləri o qədər kəskin şəkildə dedi ki, heç tükü də ürpənmədi, tərpənmədi. Onun da çiqqətiyətə heyran qalsam da, amma taleyinə də beganə qala bilmədi. O isə bunu əlavə etdi. "Həliday, içirməkdən qorxan adam bu yolu gedə bilməz." Yenə aramıza sükut çökdü. O man, o mənə, mən ona bir xeyli mə'lum mənalı, mənalı baxdı. "Kimin dedi yəndə məntiq güclüdür. Kimin tutduğu yol doğrudur." Mən bunu düşünürdüm. Hiss edirdim ki, rəza tamamilə başqa aləmdədir və özü dediyini qorxmurdu, çünki itirəsi heç nəyi yoxdur. Bir anlıq fikirləşdim ki, bütün cəsarətsiz adamlar itirməkdən qorxanlardır, sifətiyin o kəsti. Mən uşaq olanda İmran babam ən qay quşunun nağmını danışmışdı. O quşun varlığına o qədər inanmışdım ki, onun həqiqətən yaşadığını məndən çox da uzaqda olmadığını zənn edirdim. Gözüm hər yerdə onu axtarırdı. İnandım ki, tapacam. Babamın təsvir etdiyi quşu həyatda görməsəm də içimdə bəsləyib yaşatırdım. Onun qanadlarını bir quşda, ayaqlarını birində, dimliyini bir başkasında, rəngini isə tam başqa quşda görürdüm. Nəğməsi qulağıma dəyirdi. Sonralar başa düşdüm ki, onu uydururam. Əslində onun varlığına inamım ölmür ənqa quşunun dalınca uçur. Bu mənim uydurmacılığım deyil, böyük inamın yarattdığı gözəl dünyadır. Rızanın ata-babası İmran kişi şevərin silahdaşlarından olub 46-cı ildə ana dilli məktəbdə ədəbiyyat müəllimi işləmişdi. Rızanın danışdığı ənqa quşunun nağılını da elə o zaman tədris proqramına salmışdı o milli hökumətin təsir naziri Firudin İbrahimi ilə yaxın dostdurmuş. Hökumətin yaratdığı məktəbin inkişafı üçün onunla bərabər çalışmışdı. Rıza babasından yadigar qoruyub saxladığı nağlı o gecə mənə danışdı. Biri vardı, biri yoxdu. Palaça bir quş vardı. Onu öz adı ilə heç kəs çağırmırdı. Boyu, qanadı balaca olduğu üçün ilah po ona görkəminə görə balaca deyib çağırırdı. Əvvəllər ona qoyulan ata görə quşlardan incisə də, amma sonqalar göz açıp gördü ki, qalığa, sığırçın, saxsagan kimi nəhənglərin yanında doğurdan da o balacadır. Bəxtinə, taleyinə düşmüş bu balacalıqla barışa bilməsə də, amma o nəhənlərlə bir adın üstündə döyüşməyə Üşündə güc tapa bilmədiyini də dərk etdi. Bir gün dərya kənarındakı qumluqda eşənlənirdi, özünü günə verərkən gördü ki, bir dəstə quş baş başa dəribni haqqda danışırlar. Qulağını dinişdi, amma nə danışdıqlarını çəşdirə bilmədi. Barmaqlarının ucunda bir ayaq, bir ayaq onların yanına gəlti. Ona məhəl qoyan yox idi. Dikdikcə quşlar arasındakı söhbət qızışır. Hər kəs doğru sözü məs o dediyini sübut etməyə çalışdığına görə aralarındakı sakit danışıq artıq mübahisəyə çevrilirdi. Kimi deyirdi: "Özümüzlə yem götürək." O biri də deyirdi: "Düzdür, özüdə çox götürmək lazımdır ki, yolda qurtarmasın açacaq yolusundur." Kimi də deyirdi: "Su tədarük etməyək."